Azərbaycanın brend markalı neftinin bir bareli dünya bazarında 120 dollardan bahası satılır. Bu isə deməkdir ki, ölkəmizdə neftdən gələn gərilərin həcmi son bir ildə ən azı 2 dəfə artıb. Ölkə büdcəsində gərilərin əsas hissəsi neft gərilərindən formalaşdığı üçün artan qiymətlər 2022-ci ilin dövlət büdcəsindən yenidən baxılması zərurətini edir. Nəzərə alın ki, ötən ilin payızında qəbul edilən dövlət büdcəsində neftin qiyməti 50 dollar nəzərdə tutulmuşdu. Reallıqda isə qiymətlər nəzarət altında olduğundan xeyli yüksəkdir. Məsələ ilə bağlı danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibçiyəlik Komitəsinin üzvü Vugar Bayramov, Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Nazirlər Kabineti artıq 2022-ci ilin dövlət büdcəsinə əlavələr edilməsi ilə bağlı keçirdiyi iqtisadi şuranın növbəti iclasında bu ilin büdcəsinə düzəlişlər hazırlanması üçün sahəvi qurumlara tapşırıqlar bildirdiyini bildirdi. Millət Vəkili qeyd edib ki, layihə hazırlanma mərhələsində olduğu üçün konkret dəyişikliklərlə bağlı fikir söyləmək mümkün deyil. Dəyişikliklər siyasəti Milli Məclisə təqdim olunduqdan sonra bu istiqamətdə daha konkret müzakirələr aparmaq mümkün olacaq. Bununla yanaşı, Azərbaycanda sosial təminat sisteminin daha da gücləndirilməsi ölkə rəhbərliyinin xüsusi diqqətində olduğu üçün bu istiqamətə daha çox vəsaitin ayrılacağı istisna deyil. Digər tərəfdən, iqtisadi aktivliyin daha da genişləndirilməsi üçün ayrılacaq vəsaitlərin həcminin artırılacağı da gözləniləndir. Sonda Vüqar Bayramov İlin ikinci yarısında əmək haqqlarından tutmuş infrastruktur layihələrinə qədər bütün sahələrə büdcə ayırmaların kəskin şəkildə artacağını söyləyib.